Azərbaycan xalqının həyatında Məmməd Arazın yaradıcılığının nə qədər böyük əhəmiyyəti var. Həqiqətən belədir. Son bir neçə ay mən çox fikirləşirdim ki, bizim bu ziyalıların, bizim bu mədəniyyət xadimlərinin, elm xadimlərinin hörmətini cəmiyyətdə qaldırmaq lazımdır. Çünki xalq həmişə öz ziyalıları ilə tanınır, öz mədəniyyəti ilə tanınır, öz elmi ilə tanınır. Şübhəsiz ki, sərkərdələrin də böyük rolu var, xalqın tarixində, siyasətçilərin də böyük rolu var. Ancaq xalq həmişə mədəniyyəti ilə, elmi ilə tanınır və keçmiş tariximizdə bunu sübut edir, bugün də sübut edir. Buna heç kəsin də şübhəsi yoxdur. Ya Rəbbim, bu dünya sən quran deyil. İnsandan insana körpümüz sınıb, Ya Rəbbim, hamımız sənə sığınıb, özünü özündə itirib insan, didişmə dişləri bitirib insan. Ya Rəbbim, bizlərə qaytar bizləri, şeytan qulağında axtar bizləri. Tələsi yoxların cələsi işlək, cələsi yoxların tələsi işlək. Çaparlıq istəsək yolumuz kəsik, qılınca əl atsaq qolumuz kəsik. Ya Rəbbim, əl açdıq, tut əlimizdən. Çıxmasın bu doğma yurd əlimizdən. Sən bizi kiçiklər kinindən qoru, fil tutur, şir tutur, hörümçək toru. Ya Rəbbim, adilsən. Hifsilə bizi, halal ocaqlara üzvələ bizi. Qəbir qazmaq ilə məşğuluq hələ. Külün də bizimdir, torpaq da bizim. Batmış da, yatmış da, oyaq da bizim. Hələ öz içində batanımız çox, düşmən laylasına yatanımız çox. Ya Rəbbim, xəlbirlə lovğəmənləri, əliyib soğur da bölünənləri, bizliyə, sizliyə bölünənləri. Gəlir qulağıma bir səs dərindən, qoru sən özünü həndəvərindən, bir dinlə zamanın sevdiyi səsi, türkü qaqqıltısı, qurd mələrtisi. Ya Rəbbim, sən qaytar bizi bizlərə, Cala boz günləri, ağ gündüzlərə. Ya Rəbbim, mən sənə olanı dedim. Qazacıq yadımda qalanı dedim. Bizə qalmayacaq nə bizə qalsa, dağdağa qovuşsa, düz-düzə qalsa, qalan dərdimizi yükləsək əgər, kəl olsa, nər olsa qəddə eylər. Ya Rəbbim, ara bir düş yanımıza, ara bir ölçü qoy vicdanımıza. Harda dinimiz var, imanımız yox, imana gəlməyə gümanımız yox. Gəlsən tufanla gəl, tufanla qayıt, bu yeri, bu yurdu sahmanla qayıt. Ya Rəbbim, bu dünya sən quran deyil, adını, soyunu dəyiş dünyanın, odunu, suyunu dəyiş dünyanın, yolunu, yönünü dəyiş dünyanın. Ya Rəbbim, bu dünya sən quran deyil, fəzada yerini dəyiş dünyanın. Əsəm şaşlar, əziz dinləyicilərimiz, xoş gördüksün hər birinizi. Bu dəqiqələr üçün vaxtınız xeyirli, gününüz aydın olsun. Artıq proqramımızı açmaz. Göz önünə gətirdiyimiz sujet və hal-hazırda bu musiqi bizə onu deməyə imkan verir ki, bəli, bugün könül dünyamız xalq şairi Məmməd Arazın könül dünyasında tamamlanacaq, yəni bərq vuracaq, pərvazlanacaq. Bəli, elə şairin dili ilə desək, könül mənə nağıl danış, dünənimə qaytar məni. Ələnməmiş, üyünməmiş öz mənimə qaytar məni, bəli. Nə vardı xalq şairimizin, Məmməd Arazın öz mənində? Böyük cəsarətlə, böyük ümidlə və inam hissi ilə demək olar ki, bütün Azərbaycan vardı. Xalq sevgisi vardı, millət sevgisi, torpaq sevgisi, vətən sevgisi, insanlıq, humanizm vardı. Bəli, Məmməd Araz poeziyası, Məmməd Araz poeziyasını sevənlərin
duyanların poeziyasıdır. Bağlısız demək olar ki, Məmməd Arazı sevmək bütün Azərbaycanı sevmək deməkdir. Şairin bir misrasında deyildiyi kimi, gün doğandan gün batana mənzilim, bu da bir ömürdür yaşadığım. Ümumiyyətlə, o yaşadığı illər ərzində nələr gördü, nələr yaşadı. Onların hər biri damla-damla, cizgi-cizgi onun poeziyasına köçdü. Bəli, biz bugün xalq şairimiz Məmməd Arazın poeziyasını, onun yaşantılarını vərəqləyəcəyik. Yəni, bizə ayrılan vaxt müddətində. Əlbəttə ki, onun bugün bir-birindən maraqlı, dolğun poeziya nümunələrinə bəstələnmiş mahnılar səslənəcək. Qəfil düşdüm bəttaliyin kəməndinə mən. Axır dönüb bu halımla barışan oldum. Daha tənqid biçinində az itiləndiyim, daha tərif xırmanında az daşan oldum. Dib bucaqda beli bükük, lüləsi donuq. Hörümçəyə bağışladım of tüfəngimi. Günün çoxu yuxludur ev telefonu. Günün çoxu diksinmir qapı zəngimiz. Yox, ürəyim. Daş qulazla ötəri dərdə, qəm üstünə sevincini hörməyi bacar, ön cərgədən son cərgəyə adlayıb hərdən, görünməyən məqamları görməyi bacar. Öz vaxtında ayırmadın şahini sardan, az qoşmadın boş xarallar şəninə dastan, qaranquşa, sığırçına meylimi sallam, ürəyimdə yuva qurmaz köçəri dostlar. Bir də üzməm yalan vədlər cəzirəsinə. Köpüklərə ip atmağın faydası nəymiş? Bir vəzifə kürsünün cazibəsinə, bir telefon dəstəyinin ədası nəymiş? Mən bu hala gülə bildim, ağlaya bildim. Əhdilqar da baxarıqlı, görəkliymiş. Mən ömrümün aşırımında anlaya bildim. Nəçiliyim, kimliyimdən gərəkliymiş. Ey daşlaşan, torpaqlaşan ulu babam, dünənimdən bugünümə uzaqlaşan ulu babam, küləkləşən, dumanlaşan ruhunla sən ayağa dur, səninləyəm. Səs getməyən, ün yetməyən qədim tarix dərəsindən səs ver mənim səsimə sən. Hansı soysuz ata idi, ataların imzasına imza atıb möhür basan və yaxud ruhunuzu dastanlardan uğrayaram, adınızı dastanlardan uğrayaram, ruhunuzu qiymə-qiymə doğrayaram. Qara Çoban, Dəli Domrul, Eyxan Eyvaz, Gizir oğlu Mustafa bəy, əgərçi siz bu məsələ qol çəkdiniz. Bax, bu şeirin, bütövlükdə bu şeirin axarı boyu böyük bir tarixi sanki ekskursiya edilərək və gəlib nəhayət o məndən ötdü. Bunu dedi Şəki xanı, bunu dedi Bakı xanı, bunu dedi Fətəli xanı, İbrahim xan. Məndən, qəza məndən ötsün dedi, ötən kimi mən dedi. Mən dedi bir ölkədə nə qədər xan, onlar mən deyən yerdə sən olmadın Azərbaycan. Baxın, bu şeir, bu şeiri, yenə deyirəm, bu şeiri yazmaq istedaddır. Amma bu şeiri mətbuata çıxartmaq, bu şeiri çap etdirmək. Bu şeiri çap edəndə o bilirdi ki, Ulu Öndər onu qoruyacaq, ona zaval yoxdur. Çünki o xalqın, belə deyim, vətənpərvərlik nəğməsi oxuyan böyük bir tribunası idi. Hər şeydən öncə, ümumiyyətlə, bax, bu vətənpərvərlik mövzusunda yazılan şeirlər və doğrudan da insan bunu həyəcansız dinləyə bilmir. Və bugün bu gənclərə, yeni yetmələrə daha çox lazımdır, daha çox gərəklidir. Gəlin, ziyalı baxışınız mənə maraqlı olar bizə, Sona xanım. Necə tədris olunur? Ya orta məktəb, ya ali məktəb dərsliklərində? Mən ali məktəbləri deyə bilmərəm, amma orta məktəbdə mən bilirəm ki, Məmməd Araz tədris olunur. Vacibdir, amma inanın, mən bunu çox belə deyim, ürəklə və cəsarətlə deyirəm. Tədris prosesi azdır 45 dəqiqə ilə ölçülü olan bir proses. Məmməd Araz bizim milli yaddaşımız olduğu üçün. Məmməd Araz haqqında hər məktəbdə ayda bir dəfə onun yaradıcılığının bir mövzusu üzrə belə deyim, disputlar mı deyim, yaradıcılıq gecələrimi deyim, mütləq keçirilməlidir. Əslində elə bir bənd şeir hər şeydir. Bəli, baxın görün nə deyim. Mənə gəl ki, bəzən uzun-uzadı danışıq, heç nə həll edilmir, amma bir bənd, iki kəlmə artıq sənə bütün həyatı danışır. Məmməd Arazın o şeiri ki, var pəncərənə külək qonu bağlasa, eyvanına quşlar qonu bağlasa, iç dünyanı nalən döyüb ağlasa, ağı deyib,
ağı deyib ağlama, ağlamağın vaxtı deyil, ağlama. Bu döyüşdür, əzilən var, əzəm var, ölüm hökmü qoltuğunda cəzəm var. Burada bizik, nə sən varsan, nə mən var. Ata millət, ana millət ağlama. Çağırışdır. Ağlamağın vaxtı deyil ağlama. Baxın görün nə deyir. Artıq burada Səhərə xanım ictimai motivə keçir qəhrəmanlıq. Yəni bu şəhid verilən evlad bir ailənin evladı deyil, bu millətin evladıdır. Və biz evladımızı ona görə böyütmürük ki, vətənin dar günündə o qaçıb can qorusun. Biz evladımızı ona görə böyüdürük ki, o vətənin dar günündə hətta sinəsini sipər etməyi bacarsın. Çünki arxada namus var, torpaq var, ana var, bacı var. Ana bacı qədər torpaq da namusdur. Məmməd Araz onu demək istəyir ki, millət sınsa, ruhu sınsa onu qaldırmaq olmaz. Gedən torpağı qaytarmaq olar. Yaddaş istə, vay onda bu millətin halına. Milli yaddaşı qoruyaq. Gedən torpaqları almaq üçün o ruhumuzu qoruyaq. Ruh sınsa, əlbəttə ki, biz heç nə eləyə bilmərik. Ona görə deyir ki, qorxuram ki, sına millət, ağlama. Ağlamağın yeri deyil ağlama. Tək bu deyil, ümumiyyətlə, ayağa dur Azərbaycan, ayağa dur səninləyəm. Bu Şəhriyar haraydı, bu Bəxtiyar haraydı. Nə yatmışsan, qoca vulkan, səninləyəm, ayağa dur Azərbaycan, səninləyəm. Səndən qeyri biz hər şeyi bölə bildik. Səndən qeyri biz hamımız ölə bildik. Bu Şəhriyar haraydı, bu Bəxtiyar haraydı. Hanı sənin tufan yıxan, Gürşat boğan, Qaraçoban, Dəli Domrul oğulların, çək sinənə qayaları yamaq elə, haq yolunu ayağına dolaq elə, bayrağını Xəzər boyda bayraq elə. Baxın görün nə deyir, bayrağını Xəzər boyda bayraq elə. Tikanlı yazılar yazdığım yetər, kağızda qələmdə dingəlsin biraz. Nə qızıl üzəngi, nə gümüş yəhər, yol hamar olmasa könül oxşamaz. Bəs kimdən töhvədir yolumda bu tir? Yolum, yol kəsəni kövrək görmədim. Çiçək talasında qanqal da bitir, heç bundan darılan çiçək görmədim. Tikansız yazılar kökü dərində, sözə arxa ceylər söz bildiyini. Tikanlı yazılar çax-çax yerində, zaman üyüdəcək öz bildiyini. Taleyim, taleyin hükmünü çağır, ömrümə qış verdi, qarı yarımçıq. Könlümə üst tutdum yer yığış çağı, baharı yarımçıq, yarı yarımçıq. Bir millətin millət olması üçün onun torpağı, insanı, dili və bayrağı uca olmalıdır. İnsanın düşüncəsi təmiz olmalıdır, milli olmalıdır, yaddaşı tarixi kökünə, milli yaddaşına, kökünə bağlı olmalıdır. Hər şey oradan başlayır. Bəli, oradan başlamalıdır. Bir millətin sərhəddini, bir millət öz sərhəddini tanımalıdır. Bir millətin gənci, məktəblisi, hətta belə deyim, vaxtıca gedən körpəsi, körpəsinə onun sərhəddi öyrənilməlidir. Azərbaycanın ərazisi neçə kvadrat kilometrdir vaxtı ilə. İndi nə qalıb? Və sahib çıxmasaq, bundan sonra nə qala bilər? İtənimiz nədir, qazancımız nə? İtənimiz, əldə saxladıqlarımız, saxlaya biləcəyimiz üçün nələr lazımdır kimi sifari, mesajların verilməsi Məmməd Arazın bütövlükdə bu şeirindədir. Ayağa dur Azərbaycan, səfərbər ol, ayağa qal, ruhunu ayağa qaldır. Ayağa durmaq, yəni ruhunu ayaqda saxla. Bir millətin ruhu ayaqda olarsa, məhz onda Məmməd Arazın o dediyi məsələlər öz əksini tapar. Onların hər bir qalibiyyəti Əlbəttə ki, fikirləriniz son dərəcə maraqlıdır, şərhiniz son dərəcə maraqlıdır və bu fikirlərin damı olaraq şeirdə səs Məmməd Araz üçün ayrıca bir mövzu idi. Əbəs elə şair demirdi ki, mən səsimi sözə yazdım və sözümü də, səsimi sözə yazdım, sözümü də səsə yazdım. Mən istəyirəm ki, yenə də onun şeirlərinə bəstələnmiş nəğmələrdən dinləyək, amma bizim hal-hazırda Sona xanım, Dəyərli Almaz xanım, digər musiqiçilərimiz, bizim ustad sənətkarımız buradadır. Biz bəlkə folklora müraciət edəcəyik yenə də bir qədər sonra. Aşıq Əhliman, buyursun zəhmət olmasa. Əhliman müəllim, ustad sənətkar Əhliman müəllim, bugün sizi də Məmməd Araz poeziyasının işığında xoş gördük və siz də mütəmadi olaraq dəyərli şairimizin, dəyərli poeziya nümunələrinə müraciət edirsiniz. Ümumiyyətlə, nədir sizin üçün Məmməd Araz dünyası, bu poeziya, o poeziya ki...